İmam Hüseyn Əleyhisselamın dəvəti. Rejissor Hüseyn Söhəylizadə. Müəlliflər Əli Rıza Kazimpur, Səid Cəlali, Mühəmməd Birandərd. Rollarda Fərar Mərz Qəriban, Hamid Behdad, İlham Həmidi, Mərcan Şir Mühəmmədi və başqaları. Artıq şəkkim yoxdur ki, bütün bu hilələrin arxasında Teymurzadə durur. Fərhad Müşviqin ölümündən, vəkil tutulmasından, yalancı etiraflara qədər. Şansım yoxdur. Şəhrəm haqlı idi. Mən elə kəslərlə vuruşurdum ki, onların nə vaxt və hardan hücum eləmələrini bilmirdim. Şansım yoxdur. Sən belə naümid olmamalısan. Naümid deyəndə, əlimdə heç bir dəlil sübutum yoxdur axı. Mən əlimdən gələni eləyəcəm. Səni buradan çıxartmaqdan ötürü. Mənə güvən. Sənə inanıram. Amma bəzi şeylər var ki, məni narahat edir. Mən elə gəlir ki, sən məndən uzaqlaşmısan. Aramızda olan davanı saxlayaq sonraya. İma, qadın qıskancılığının vaxtı deyil. Vaxtı gələndə səni özüm cəzalandıracam. İndi bu bataqlıqdan çıxmalıyıq. Bir şərtlə ki, özünü təhlükəyə atma. Daha düşünürəm, əhəmiyyəti yoxdur. Axıra qədər gedəcəyəm. Təşəkkür edirəm. Səndən çox razıyam. Özündən müğayət ol. Anacan. Yalandı kimya. Mən oğluma elə tərbiyə verməmişəm ki, başqasının üstünə əl qaldırsın. Adam öldürmək nədir? Özü də Yusif kimi boynunda atalıq haqqı olan bir adamı. Hələ də yadındadır. O, özünü Ağayi Zamanifərin şagirdi hesab eləyirdi və ondan nümunə götürürdü.
Bu heç cür ola bilməz. Kimya ola bilməz. Axı bunu sizə kim deyib, anacan? Hələ heç nə sübut olunmayıb. Bunların hamısı töhmətdir. İndi biz nə eləyək? Biz ancaq səbr etməliyik. O hardadır? Həbsxanada. Amma tezliklə azad olacaq. O, bu evin nurudur. Üç kız ilə ailə qurub getdi. Onlardan sonra bizim əlimizdən tutandı. Sinif yoldaşlarının içində ən savadlısıydı. Ey, kaş dilim lalolaydı. Lalolaydı da xaricdə təhsil almasına israr etməyəydim. Kaş siyasət yerinə yanımızda qalıb atasının sənətini davam eləyərdi. Bu vəziyyətə də düşməzdi. Ona görə nə qədər atasının qabağında durdum. Nə qədər, bu elə bəladır ki, mən onun başına gətirdim. Ya Rəbbim, məni bağışla. Niyə onun başına gəldi? Mənim günahımdır, niyə? Niyə? Sakit olun. Hər şey düzələcək. Mənim günahımdır, Allahım. Salam əleyküm. Cənab kapitan, bu evin sənədləridir. Əmanət qoyuram, bu uşağı azad eləyin. Sizin sözünüz elə sənəd yerimədi. Lakin oğlunuzun ittihamına gəldikdə, istintağın sonuna qədər biz heç bir sənəd götürə bilmərik. Bunlar boş sözlərdir, cənab kapitan. Böhtan və iftiradır. Oğlum heç qarışqanı da incitməz. Bu sözlərinizin yeri yoxdur. Ehtimal üçün həmişə yeri var. Qəzavət eləmək hələ tezdir. Yaxşı olar ki, səbirli olasız. Cənab kapitan, mənim bu şəhərdə abır-həyam var. Nə haram qazanmışam, nə də özcəsinin malını yemişəm. Əgər cəmaatın qulağına çatsa, abır-həyam əldən gedər. Mənim əlimdən bir iş gəlmir. Heç olmasa, görüşə icazə verin. Mənim övladım yalan danışmaz. Əgər iki dəqiqə danışsam, həqiqəti aşkar eləyərəm. Sözümü yerə salmayın, cənab kapitan. İcazə verin, görüm nə edə bilərəm. Çox sağ olun, cənab kapitan. Salam. Əleykəs salam. Otur. Hələ gec deyil. Özünü xilas eləyə bilərsən. Özünü atdığın hər gün çoxalan oddan qutar. Yaddan çıxar ki, sənə sürülən ittiham təmizlənsin. Özünə bu cəhənnəm körpüsündən nicat ver. Mən geri çəkilməyəcəm. Özünü kimə göstərmək istəyirsən? Bilirsən ki, bu ittihamla ki, sənin abrına damğa vurublar, özünə səs yığa bilməzsən, bilirsən? Özünə gəl imad, nə vaxta kimi mənim abrımla oynayacaqsan, qətl ittihamını üstünə vurublar, əlini və ürəyini çirkaba batırıblar. Bir halda ki, iş bu yerə çatıb, bir addım da geri çəkilən deyiləm, mən qatiləm, onlar məclisə... Kəs! İndiyə qədər nə demirsən, gözüm üstə yerim var idi, daha bəsdi. İmtina ilə vəz salam. Başa düşdün? Sizə təəccüb edirəm, atacan. Onlar dediyi sözü deyirsiniz. Onlar istədiyi şeyi istəyirsiniz. Fərz elə ki, mən imtina elədim. Bu ittihamı qəbul eləmək deməkdir. Axı, mən neynəmişəm ki, imtina eləyim? Atacan, ağacan, mən günahsızam. Başa düş, mən günahsızam. Öldürərlər, oğul. Necə ki, Yusif öldürdülər. Mühüm deyil. Öldürsünlər. Minbərlərdə danışırlar ki, məzlumun qanı hədər olmayacaq. Mən sona qədər dayanacağım ki, görün bu sözlərin həqiqəti var ya yox. Bu sənin son sözündür? Son sözündür.
Dayan. Oğul, məni danışmağa məcbur eləmə. Hamımızın sonu qara torpaqdır. Alo. Salam, Mehtabcan. Bağışla ki, sənə bu gecə vaxtına rahat etdim. Bir müşkülüm var. Kömək eləyə bilərsən. Fırıldaq, hilə və kələklə şeytanla əlbir olduğuna daha şübhəm yoxdur. Amma daha heç nə edə bilməzsən. And içirəm. Əllərin aç. Görürsən, Şemir. Hüseyin bəraət qazanıb bizi öz ata-babasının dininə dəvət elədi. Mən də onu qəbul elədim. Razılaşdım. Biz gərək bu fürsətdən istifadə edək. Çəngəlimizə düşüb. İndi də qaçmaq istəyir. İşi bir dəfəli elə. Bəs haram ayın hörmətin olsun. Hansı ay? Məhərrəm ayı. İstəyirsən haram ayda qan tökək? Uşaq olma, Ömər. Haram ayın hörməti haçana kimidir? Əgər üstümüzə kafir hücum edirsə, gərək oturub tamaşa eləyək. Hüseyin xəlifəyə qarşı çıxıb və qanı halaldır. Amma kafirçi deyil. Allah Peyğəmbərinin övladıdır. Mən haram ayda qan tökməkdən qorxuram. Mən Şəbəş İbn Rəbidən fətva almışam. Hüseyin kafirdir və Məhərrəm ayında onunla vuruşmaq vacibdir. Bundan keçək. Bu ay Məhərrəm ayı deyil. Birinci səfər ayıdır. Müharibə ikinci səfər ayında haramdır. Mən özüm müftiyəm. Allah Taala Quranda haram aylardan danışıb, amma adlarını çəkməyib. Bu ixtilaflı məsələ Rəcəb və Şəvval ayları haqqında da var. Dünən gecə yuxuda gözəl, rəng-bərəng tovuza oxşayan bir quş gördüm. O tərəf bu tərəfə qaçırdı. Mən də onun dalınca. Birdən kabusa döndü. Yuxudan ayıldım. Bu tovuz həmin rey hakimiyyətidir. Kim reyin 10 illik hakimiyyətindən vaz keçsə, Hüseynlə müharibədən də vaz keçməlidir. Mən artıq öz qərarımı vermişəm. Sabah Hüseynə birinci oxu mən atacam. Sən şahid ol. Bu xoş xəbəri xəlifəyə çatdırarsan. Hələ ki, vaxtı xoş keçirdək. İcazə verin, gəlsinlər.
Qeybdən xəbər verən kişi sənsən? Sabahın taleyini Allahdan başqa heç kəs bilmir. Bəs bu qədər səs-küy kimdən ötürü idi? Mən vəzifəmi yerinə yetirirəm. Atan İslam dövründə qəhrəman bir kişi idi İbn Səd. Sən Peyğəmbər övladı ilə necə vuruşacaqsan? Allah rəhmət eləsin. Atam müsəlmanların xəlifəsi Osmanın əsgəri idi. Mən də başqa xəlifənin əsgəriyəm. Bu gündən danış. Sən Yezid İbn Muaviyənin tərəfindən bura gəlmisən. O kəs ki, dindən xəbərsizdir. Ağzını yum. Yezidin yaxşı sifətləri var. O atası kimidir. Necə ki, Muaviyə cəmaata əmin-amanlıq gətirdi. Yezidin məqsədi kasıbları varlı eləməkdir. Əlbəttə, əgər Əlinin oğlu bunu başa düşsə. Bu odla oynamayı binsəd. Bu odu Hüseyin İbn Əli yandırıb. Bu yollar 40 gün əmin-amanlıqda idi. Bu fitnədən keçə bilsək, müsəlman cəmaatı rahat olar. Bu hadisənin başlanğıcında Əlinin övladını öldürməklə müsəlmanların qanı cuşa gələcək. Dünya və ahirətin lənətini üstünə götürmək binsəd. Bugün bu cəfəngiyyat sözlərə qulaq asmağa hövsələm yoxdur. Eşitmişəm, gələcəyi görürsən. De görüm, mənə nə olacaq? Nə görürsən? Bəlkə o bəladan xilas olaq. Hüseyin İbn Əlinin dediyinə görə, reyin heç buğdasına da çatmayacaqsan. Buğdaya çatmayacam, onun evinin arxasındayam. Düz demsən, Həccar. Danışığı dahi və istedadlıdır. Amma xar oldu. Dəyirman həmişə öz işini görür. Əgər sən türksənsə, mən də türk ovçusuyam. Bu dəfə taleyi biz yazacağıq. Özün seç. Ya bu qızın canı, ya da bizlə bir yerdə Hüseyinlə müharibə. Ədalətli müamilədir. Bu Əsəd qızının razılığı ilə Hüseyin İbn Əlinin başı. Cəsarət edirəm, Sərdar. Mənə hökum verilib. Bu kişi ləhaninin canının ixtiyarı mənə havalə edilib. Hökumətin əmrinə hörmət və itayət vacibdir. Amma burada hökumdar mənəm. Nə oldu? Danışmasam, boynunu burada vuraram. Biz bura gəldiyimiz vaxt canımızdan keçmişik. Məni nə ilə qorxudursan? Aşığın zəif yeri məşuqudur. Bu iti qılıncı bu qadının zərif boynuna qoy. Qərara gəl, hə ya yox? Cavab ver. Qorxma, Yusif. Canımın qiyməti yoxdur. Nə oldu, kişi? Üzünün rəngi qaçdı. Bu idi cəsarətin. Həqiqi pələng ol. Pələng dərsində olma. Sözünü de. Hə ya yox? Hə.
Kim idi Zeynət ana? Bir məktubdu, İraqdan. Atamdan. Atamdan? Ne yazık kızım. Atam sağdı. Kərbəlaya ziyarətə gedib. Qeyri-qanuni olduğuna görə İraq əskərləri tutublar. Allahım. Sənin böyüklüğünə şükür. Gördüm, demişdim, tapılacaq. Demişdim, nigaran qalma. Gül. Niyə qüssəyə batmısan? Atan sağdı, gül. Biz xoşhal olmalıyıq. Gül əzizim. Gül, gül. Allahım sənə şükürlər olsun. Hər vaxtınız xeyir. Salam. Salam. Nə isə baş verib? Bu atamın məktubudur. Atam sağdı. Bütün bu ittihamlar imadı rüsva etmək üçün idi ki, seçkilərdə iştirak edə bilməsin. Atam Kərbəladadır və bütün sənədlər də yanındadır. Əminsiniz ki, bu atanızın xətti və imzasıdır? Fikrinizi başa düşmədim. Cənab kapitan, yəni mən atamın xəttini tanımıram. Yenə də biz gərək bütün ehtimalları nəzərdən keçirək. Mən şikayətimi də geri götürürəm. Atam sağdır. Mən daha istəmirəm onu axtarasız. Əlbəttə, bu sizin haqqınızdır. Amma gərək bizə bir-iki gün möhlət verəsiz. Xanım, bu məktubun mənə heç bir aidiyyəti yoxdur. Siz niyə bura gəlmisiniz? Ağay bəyat, biz ikimiz də vəkiliyik. Yaxşı olar ki, aramızda düzgünlük olsun. Mən o iki nəfərdən niyə vəkil olduğunuzu soruşmağa gəlməmişəm. Amma bu məktubla imad bəraət qazanacaq. Siz və dostlarınız isə dərd-bəlaya düçar olacaqsınız. Xanım, bu məktubun heç bir qanun əsası yoxdur. Bu məktubun əslinin təsdiq olunmaq üçün göndərdim. O işi ki, siz görmüsünüz, sizə baha başa gələcək. Sizin üçün təəssüflənirəm. Thank you.
Geyin. Geyinmeyeceğim. Başına ne getirdin Yusuf? Ne oldu senin itikad ve iddiana? Dünene kimi Lebbeyk ya Hüseyin şuarın deyirdin. Bugünse kırmızı libas giyinip Küfelilerin ordusundasın ve gözleyirsen ki Peygamber evladını nece öldürecekler. Hudaya, ben Hüseyin İbn Ali'nin kanını hissedirem. Ben Ehli Beyt'in odlanmış heymelerini görürem. Mən Əli Əkbər və Abbasın Quran oxuduqlarını eşidirəm. Mən burada neynirəm? Gərək İmam Hüseynin ordusunun bayraqdarı olum, Ömər Sədin əskərlərindən yox. Mən neynirəm? Mən neynirəm? Şaqqal, ayağın tələyə düşür. Kərbəla sənin son mənzilindir. Bu xeyməni sənin üçün kəfən edəcəm. Əlimdən çox qaçmışsan. Bir dəfə Bəni Əsəd qəbiləsində, bir dəfə İbn Ziyadın iqamətgahında, bir dəfə İbn Səidin xeyməsində, 200-lü kimi 1000 rəngə girirsən. İnanmıram ki, tezliklə İbn Səidin rənginə girib, hanemizi kaçırmak isteyeceksen. Ama bunu bil. Xelifenin ordusundan 100 defa da kaçıp Hüseyin'e koşulmak istesen. Benim kılıncım akıbetini tamam edecek. Hür İbn Riyahı seni bırakır. Düş kabağıma. Sənlə Samirənin qissəsini Həccardan eşitdim. Sənlə mən bahəm qalmışıq. Bilirsən, Quran qirayətini müəllimim Əbu İmran Əbdullah İbni Qamidən öyrənmişəm. O mənə demişdi, nə vaxtsa seçim arasında qalsan və bilməsən hansısa haqdır, meyyarı da olmasa, bax gör, ikisindən hansına dinimiz qiymət verməyir. Hansı sənə xeyir qazanc gətirmir. Bil ki, haqq deyil. Bütün vücudum və nəfsim bu haldadır. Sən ki bilirsən, Hüseyin İbn Əli haqdır. Niyə şəkk eləyirsən? Mən öz kişilik və dindarlığıma şəkk eləyirəm. Bəsrənin hakimi olan atam, xəlifənin əmirini əmir bilib, onun israrı ilə Yezidə beyyət etdim və şəkkə düşdüm. Amma burada Hüseyin İbn Əlini görəndən sonra yəqinə çatdım. Uşaqlıqda, tayfada pərvanələri tuturdum. Qurdun barımadan qəribə uçuşunu indiyə qədər yadda saxlamışam. Uçmaq vaxtıdır. Bu mənim oğlumdur. O zaman ki Fatimənin oğlu Hüseynlə mənə danışdı, atamı tək qoya bilmədim. Mənim üçün İbrahimin hekayəsini danışdı. Allah Taala İbrahimdən ən əzizini istədi. Niyyətim var, atamın İsmail oğlum. Bizlə gəlirsən? Həmişə arzum olub. Amma qarşıma çıxan hadisə ilə əlaqədar bacarmıram. Mən haninin əsiriyəm. Dünənə kimi mən də əsir idim.
Mənəm Hür, Ət-Tabun oğlu. Elə bir qoyundan ki, istər cahiliyyətə, istərsə də İslamda şərif idi. Bən Rihanın şücayətini səhraların qumlarından və biyabanların daşlarından soruşun. Vallah, bura gələn gün başqa bir adam idim. Özümü unutmuşdum. Ürəyim, sizin hamınız kimi xalat və dirhəmlə xoş olmuşdu. Kim olduğumu və hardan gəldiyimi unutmuşdum. Başım Allahın Rəsuluna fəda olsun. Bizə dünya və ahirət xeyrini gətirdi. O necə idisə, biz də elə olmalıyıq. Bu neynə vada? Zehnimdə olan hər bir şeyi açıqlayacam. Əlinin boğazında qalan sümüyü başa düşmədik. Bütün işlər bir dəfəlik qutaracaqdı. Əmir İbn As'ın nizələrdə olan Quran hiləsi olmasaydı, nizələrdə olan Quran batil libasını haqqa geyindirdi. Və haqq görsənmədi. Haqqla batilin arası çox nazikdi. Bilin, Əlinin oğlu buradadır. O istəyir öz qanını haqqla batilin sərhəddinə töksün. Haqqı batildən ayırsın. Cəmaat, bugün burada məşəl səhnəsidir. Elə bir yerdir ki, nə mal, nə övlad köməyə çatmayacaq. O kəslər ki, Kufədə mal bəhanəsi ilə oturdular, bilsinlər, Hüseyn İbn Əli öz övladları ilə meydana gəlib ki, höccətini tamam eləsin. Bura qurbancahdır. Pərvərdigara, qurbanları bizdən qəbul elə. Necə ki, İbrahimdən qəbul elədin. And olsun Allaha, özümü cənnətlə cəhənnəm arasında görürəm. Vallah, tikə-tikə olmamış cənnətə daxil olmaq istəmirəm. İstəmirəm. Sizin içinizdə Hüseynin çağırışına cavab verən var? Hüseyn İbn Əli, ya Allah kəlməsinə xatir məni bağışda, ya da bu qılıncla başımı bədənimdən ayır. Allahın qərarına razıyam. Sənin üçün bir dəfə ölmək kifayət etməz.
Hanəni yaxşı tanıyıram. Onun Yusifi ölümü ilə qəlbinə kök saldı. Onu ələ gətirmək üçün az əziyyət çəkməmişəm. Yox. Yox, istəmirəm. Onun üçün ikinci dəfə şəhid düzəldim. Qoy görsün səni. O xəyalı ki, özündə canlandırır. Qoy bilsin ki, puçdu. Afərin, Həccar. Bu ov səndən qaçıb. Bilirdim belə fürsət axtarır. Heç vaxt ona güvənməmişəm. Beləliklə cadunun təsiri getdi. Mənim sehri batil eləməyimə görə əllər boşa çıxdı. Onu gələcəyi gördüyünə görə sabaha kimi öldürmürəm. Hürrün xəlifəyə qarşı xəyanəti cavabsız qalmayacaq. Elə ki, səni fikirləşirəm, ürəyim sıxılır. Bəni Əsəd qəbiləsinin gəlini qəbilədə toydan sonra əri ilə ayaqaşlıya getməlidir. Mən isə İbn Ziyadın sarayına və İbn Səidin ordusuna ayaqaşdım. Mənim ələ yağımın bağlanmasının səbəbkarı sənsən. Bu yolu özün seçdin. Hoqqabazın sihirli kələyinə aldandın. O eşqdə sənə bir vəfa oldu, əli boşa çıxdı. Niyə bu sözləri deyirsən? İbn Səidlə bağladığı müqaviləni pozub, canını təhlükəyə ataraq özünü Hüseynin ordusuna çatdırmaq istədi. Öldürüldü? Hələ yox. Sabah bu səhərdə olan müharibə bir dəfəlik həll olunacaq. Əsirlərlə Yusifin canı İbn Ziyada sənin canın isə mənə tapşırılacaq. Sabah sübh tezdə yola düşərik. Hara? Elə bir yerə ki, özünün və ərəbin namusunu qorumaq üçün səni qurban verməliyəm. Bilirdim ki, əhdimizə sadiq olacaqsan. Bu ilahi imtahandı. Sən öz seçiminlə bildirdin ki, əhdə vəfalı olmağı bacarırsan. Nə fayda? Mən müharibədə vuruşmadım. Həmişə istəyirdim Hüseynin ordusunda olub vuruşum. Amma hələ də iftixarsız bir əskərəm. Hələ də gec deyil. Gərək qaçaq. Mənim bu yaralı halımla. Çətin olacaq. Biz bu yola birlikdə gəldik. Və birlikdə başa çatdırarıq.
Hələ də bəxtinizi sınıyırsınız. Əgər ağzını bağlamasan, dilini kəsərəm. Dur. Bəsdir öz sehirli sözlərinlə səni məcnun etdi. Düş qabağıma. Həyat yoldaşınızı bugün azad edəcəyik. Əlbəttə bu məktuba görə deyil. Təhqiqatlarımız onun günahsız olduğunu ispat elədi. Ona qarşı olunan ittihamlar yalan idi. Nə faydası, cənab kapitan? O yalancı və fırıldaq bir ittihamla tutulub. Bu da onun seçkidən uzaqlaşdırılmasına kifayət eləyir. Sizə söz verirəm, tezliklə hər şey aydınlaşacaq. Bütün bu cərəyanlar, yalancı şahidlik, fırıldaq vəkil bizə bu pərdənin arxasında kimin dayandığını artıq sübut eləyir. Bizim çox vaxtımız yoxdur. Biz onların sözlərinə inanmırıq. Amma təhqiqata ehtiyacı var. Həqiqətin açılmasının zamana ehtiyacı var. Bütün insanların bir-bir adlarını istəyirəm. O adamlar ki, imadın əleyhinə şahidlik eləməyini istəyiblər. And olsun Allaha, mən heç kəsdən təlimat almıram. Hə, hər şeyi düz demişəm. Yalan danışma. Biz arvadının bank hesabını yoxladıq. Hesabına 45 milyon tümən gəlib. Haradan gəlib? Kim yalan etirafa görə sənə vədlər verib? Özünü neçəyə satmışsan? İstəyirdim sənə kömək eləyim, amma sən imtina elədin. Artıq mənim əlimdən bir iş gəlməz. Ağır cinayətdə ittiham olunursan. Bütün əmlakın müsadirə olunacaq. Mən sizin nökərinizəm, cənab kapitan. Bu pulun bu hadisəyə aidiyyəti yoxdur. Onda niyə lal olunsan? Niyə danışmırsan? De, hardan gəlib? Bilmirəm, bilmirəm. Xanım, əlinizi bizim ətəyimizdən götürün. Xahiş eləyirəm, daha bu nömrəyə zəyin vurmayın. Bu nömrəni unudun. Bir xəbərə görə zəyin vurmuşam. Dedim, bəlkə mənim kimi xoşal olasız. Bizim sevincimizin fərqi var. Sizin uğursuzluğunuz bizim sevincimizdir. Atam sağdır. O Kərbəla ziyarəti üçün gedib. Dedim, bəlkə qarşılamaq üçün gələsiz. Axı, bir neçə günə qayıdacaq? Yusuf diridir? Bəli, bəli. Yaxşı olar ki, bunu biləsiz ki, Müşviqin sənədləri də üstündədir. Bura çatan kimi onları ifşa eləyəcək. Bəsdir, xanım, xəcalət çək. Əgər rəhmətə gedən atanızın qanının bir damcı damarınızda olsaydı, siz cəmaata yalan yapışdırmazdınız. Deyəsən, yaddan çıxarmısınız, əriniz atanızın qətlində günahlandırılır. Cənab Teymurzadə, imad da azad olub. Bugün sabah çox sirlərin cavabını verməli olacaqsınız. Gözləməli olacaqsınız. Siz addımla bizə tərəf gəlirsiniz. O kəsin ki, vicdanı təmizdir, heç kimdən qorxmalı deyil. Ayaqqabımın ikisini də bayıra qoyarıq, baxarıq. Bir damcı da toza bulaşmayıb. Bəsdir, cənab Teymurzadə. Bu qədər canamazınıza göz yaşı tökməyin. Mən sizə son dəfə şans vermək üçün zəng vurdum. Sənədlər bura çatanda yuxunuz kabusa dönəcək. Amma mən razıyam. Bir şərtlə bu sənədləri ifşa etmərəm. Şərt? Nə şərtdir? Gərək doktor Səyyad öz namizədliyindən əl çəksin. Və siz də bir iş görün ki, imad bəraət qazansın. Sabaha kimi qərar verməyə sizə fürsət verirəm. Yaxşıca düşünün. Necə? Yarısfayçılıq. Nə olub? Bəyatı göndər, onlara qulaq vurması versin. Ümid eləyirəm, gündən çıxaq. Nə? Nə oldu? Fikirləşdin? Mənim danışmağa sözüm yoxdur. Yəni, imada kömək eləmək istəmirsən?
Eşitmişəm, imadı həbs ediblər. Düzdür. Sən hardan eşitmisən? Qulaq az xanım. Qərq olan gəmiyə minmiş kəsin halı sizdən də pisdir. Əgər mən həqiqəti desəm, gərək həmişəli burada qalam. Mən istəmirəm cavanlığımı əldən verim. Dediklerimi unutma. Onlara de ki, Yusuf sağ olsa, heç bir fərq eləməz. Onlar axıra qədər lal olmalıdırlar. Onları qorxut. Denen ki, danışsalar, ailələrinin canı təhlükədə olacaq. Elə danış ki, kölgələrindən qorxsunlar. Onlara de ki, seçiyə qədər dözsünlər. Ondan sonra azadlıqları haqda düşünərik. Narahat olma, ağa şəhrəm, mən öz işimi yaxşı bilirəm. Mən bütün yollardan istifadə edəcəm, bu sözlərə ehtiyac yoxdur. Çox yaxşı. Şükür Allah'a oğulcan, bilirdim ağa Yusuf diridir və sən günahsızsan. Mənim oğlum belə iş tutmaz, gərək bir qurban kəsək. Pərvərdiyara, bu əziz axşama and verirəm, oğlumla gəlinimi düşmənlərin şərindən hifz elə. Götür oğlum, biskvitlə ye. Atam hardadır? Otağındadır. Neçə gündür sənin kimi özünü həbs eləyib, nə yemək yiyir, nə işə gedir. Cəmaatın baxışlarının qorxusundan evin bir küncünə sığınıb. Amma şükür Allaha, sənin azad olmağınla bütün söz-söhbətlər kəsiləcək, cəmaat olanları yaddan çıxaracaq. Kim yazan nə xəbər? Səndən biraz qabaq zəng vurmuşdu, dedi ki, müxbirlər gələcək evdə olasan. Müxbirlər niyə? İstəyir, suyu arxa qaytarsan. İstəyir ki, malı karatla ölçsün. Salam aleykum, hacı ağa. Əleyke salam. Gördün, demişdim, imad günahsızdır, cəmaat tez inanandı. Cəmaat sevdiyi şeylərə inanır, nəinki olduğu şeylərə. Düzlə, yalanla işləri yoxdur. Bəzilərini kəlləməy Allah torpağa bastırırlar. Heç abrını da qaytara bilmir. Abır ki, getdi... Getdi. Sən narahat olma, oğlum. Atan çox bədbindir. Cəmaat məzlumun tərəfindədir. Sənin günahsız olduğundan xəbər tutsalar, sənin tərəfinə keçəcəklər. Narahat olma. Yox, haqq elə atamın dediyindədir. Mən bu xalqa yaxşı xidmət eləmək müamiləsi ilə yandım. Həm ailəmi, həm də cəmaat əldən verdim. Amma ata, mən elə etiqadla başlayacağım ki... Axıra qədər yol çətin olsa da gedim. Əlbəttə sizin böyüklüyünüz və sayəniz nəticəsində. Nə oldu? Giriftar olduq. Getdim bir işi bayıra çıxarım. Tərsinə vəkili içəri saldılar. Aha, hansı günahla? Bilmədim. Mümkün deyil ki, Yusuf diri olsun. Necə oldu ki, vərəq geri qayıtdı? Siyasət elə bu deməkdir.
Siz Zəmçani Fərin qızını yaxşı qiymətləndirməmsiniz. Temurcan dünya mükafat evidir. Nəy əz münkər yerinə bir iş görəsən ki, ayağımızı çıxardıq. O qızın təklif haqqı da düşün. Qız. İstəyirsən əllərimi sallayım, bütün təqsirləri boynuma alım. Çox uzaq görən qızdı Temur. Aferin, bərəkallah. Xoşuma gəldi. İmaddan da üstündü. Əgər namizəd olsa, özüm ona rəy verərəm. Bir yoldan başqa yol yoxdur. Nə oldu? Ona de ki, ürəyə nə istəyir eləsin. Bu cür başa düşər ki, sən kimsən və nəsən. Riskdir. Belə də olmalıdır. Hələ bu tufanın dalğası gəlməyib. Hərəkətə keçməliyik. Özüm bil. Gərək məşvərət edim. Məşvərət elə. Bunlar hamısı mənim namizədliyimi geri götürmək üçün hazırlanmışdı. Yəni bütün bu şəkillər saxta idi? Yox, amma bunun heç bir aidiyyəti yoxdur. Mənim fikrimcə, hər kəsin şəxsi işi özünə aid olmalıdır. Hər kəsin həyatında özünə aid məqamlar var. Mənim siyasi və hüquqi həyatım bir şeydir. Mənə aid olan şəxsi həyatımsa başqa bir şeydir. Hamımızın özümüzə xas zəif nöqtələrimiz var. Məsələn, biri yaxşı ər ola bilmir, amma yaxşı müdür olur. Ya birinin atası yaxşı deyil, özü yaxşı siyasətçi olur. Gərək hər kəsin üstünlüyünə və niyyətlərinə baxılsın. Sizə elə gəlmir ki, sizin bu cür düşünməyiniz cəmaat arasında etibarınız azaltsın? Bəlkə də. Amma mən bu cürəm. Məni belə qəbul eləməyinizi istəyirəm. Bağışlayın, Ağa Xəlili. Başınıza gələn hadisədə xanımınız sizin üçün müşkül törətmədi ki? Yox, o mənə tam etibar eləyir. Salam. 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 Yorulmayasınız. Narahat olmaq lazım deyil. Teymurzadə elə adamlardan deyil ki, söz versin, amma əməl eləməsin. Mən özüm onu dişləmişəm, özüm də udacam. Baş üstə, baş üstə. Siz buyurun, diqqətim sizdədir. Mən ancaq sizi tanıyıram, bu kifayətdir. Xidmətinə salamımı çatdırın və deyin ki, əmri mükafatlandırılacaq. Bir-iki zərflə göndərərəm. Allah qorusun. Nə oldu? Bu bağdan bar gəlməz. Fərmanı vermişəm. Ağa Yusifin ayağına çatmayıb. Nə mənadır? Mənası budur ki, axtarsaq taparıq. Allahu məsəlli əla Muhammed və Ali Muhammed, paxıllıq eləyənlərin gözü çıxsın. Nə oldu? İmacan, kişi o deyil ki, yerə yıxılsın. Kişi odur ki, yerə yıxılandan sonra iki əlini dizinə qoyub qalxsın. Və desin, ya Ali, qəlbin Allahla olsa, deməli cəmaatlandır. Əlləri onların başındadır. İndiki sənə zərər yetiriblər. Bekar oturmayacam. Bazarın ortasında başlarına oyun açacam. Təşəkkür eləyirəm. Ağacan hansı oteldədir? Ünvanı, telefonu var? Heç biri yoxumdur. Gəl, səninlə işim var. Yeddinci hissənin sonu. Dublyajın rejissoru Ramil Adiloğlu. Tərcümə edən Vüqar Həsənov. Səs rejissoru Sahib Cümayev. Filmi səsləndirdilər Aytən Əlizadə, Günel Lətifli, Mahir Mirişov, Ramil Zeynalov, Emin Nəsirli, Nihat Ağayev, Talib Ələsgərov və Sahib Cümayev.
چراغ گریه روشن کن، شب دل شور با رفتن، کنار این شب زخمی بمون با من، بمون با من. ببین شب به یاد تو فقط از گریه میبارم، حلالم کن، تو میدونی دل بی طاقتی دارم. به دست بات ها دادی، تماشا کن چراغی که به تاریکی فرستادی، میونه رفتن و موندن، کنار تو گرفتارم، تن بی سر، سر بی تن، نگو دست از تو بردارم. اگه بعد از تو میمونم، اگه بعد از تو میپوسم، خدا حافظ، خدا حافظ، تو رو با گریه میبوسم، خدا حافظ.